إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم. Və son olaraq axırıncı bir şübhəni qeyd eləmək istəyirəm. O da yerin kürə şəklində olmasıdır. Yəni belə bir şey ortaya atıblar. Deyirlər ki, yer kürə şəklindədir. Məsələn, biz deyəndə ki, dua edən əllərini ucalıq istiqamətinə qaldırır. Hə. İndi yer kürə şəklindədir. Biri yuxarı qaldırır əlini, biri aşağı qaldırır, biri sağa, biri sola. Belə bir dənə çox axmaq fikir deyiblər. Nəyə görə axmaqdır? Çünki nə Quran bunu təsdiqləyir, nə sünnə, nə ağıl, nə də elm. Hər şey bunu rədd edir. Yəni, məsələn, Quran və sünnəni qoysan kənara, ağıl və elmlə də danışsa, yəni də ağla və elmə müxalifdirlər. Hələm Quran və sünnədən danışmıram. Və bu məsələni, məsələn, müasir dünyəvi alimlər şərh eləyiblər. Yəni, yerin üstü, altı, yəni şimal, canun məsələləri. Və əxi, Şeyxülislam İbn Teymiyyə rəhməhullah, yəni təsəvvürlə ki, 7-8 əsr bundan qabaq, öz kitabında bunları deyir. Yəni, yerin kürə şəklində olmasını və onların bu şübhəsini cavablandırır. Hansı ki, eyni ilə bugün coğrafiya alimlərinin dedikləri ləfz ilə eyni üstə düşür. Nə bir kəlmə artıq, nə bir kəlmə əksik. Hansı ki, İbn Teymiyyə rəhməhullah bunu Əl-Arşiyyə risaləsində, həmsinin Kitab-ül-Əsmai və Sifət 2-ci cild 114-cü səhifədə, bir də Fatavada 6-cı cilddə deyir. Eyni ilə Şeyxülislamın dediklərini deyirəm. Şeyx nə deyir? Deyir, bəli, yer kürə şəkillidir. Və yer kürəsi səmanın içindədir. Necə ki, yumurta öz qabığı içində olduğu kimi. Fikir verin, ha. Bunu neçə əsr bundan qabaq. Səma yer kürəsini hər tərəfdən əhatə edib. Və yerin şimalı, cənubu deyəndə alt, üst nəzərdə tutulmur. Bir dənə şey deyim ki, bu deyilənləri bugün dünyəvi alimlər hamısı təsdiqləyir. Yəni, heç bir ixtilaf yoxdur. Yerin şimalı, cənubu deyəndə alt, üst nəzərdə tutulmur. Çünki istər şimal, istər cənub olsun, hamısı yerin üzüdür. Vaçul art, yerin üzüdür. Şimalda olan da yerin üzərindədir və başı üstündə səma var. Cənubda olan da yerin üzərindədir və başı üstündə səma var. Yer üzünün aşağısı cənubdur kimi ifadə nə ağılda var, nə elmdə, nə sünnədə, nə də şəriətdə. Yer üzünün aşağısı cənubdur. Belə bir ifadə yoxdur elmdə. Çünki cənub da yerin üstüdür. Başul arz deyil, yerin üzəri deyil. Məsələn, cənubda yaşayanlar yerin üzərində deyil. Cənub da yerin üzəridir. Yerin aşağısı bəs nədir? Şeyx deyir. Yerin aşağısı yalnız və yalnız onun ortası içində olan mərkəz nöqtəsidir. Şeyxülislam deyir, ha bunu. Yerin üstü onun hər tərəfindən üstü sayılır. Yerin altı isə yer üzünün altında olan, yer üzünün altında olan yerin mərkəzidir. Və o mərkəzə nisbətdə yerin hər tərəfi üstdür. İstər şimal, İstər cənub olsun. Yer üzünün hər tərəfindən, baxa, istər şimal, istər cənub olsun. Yer üzünün hər tərəfindən mərkəzə doğru aşağı sayılır. Mərkəzdən isə istər cənub olsun, istər şimal, hər tərəfdən yer üzərinə doğru yuxarı sayılır. Deməli, şeyx deyir, Dünyanın üstündə, onun aşağısı anlamı yoxdur. Dünyanın aşağısı
yer kürəsinin içərisində olan yerin mərkəzidir. Hansı ki o mərkəz yerin üstünə nisbətdə, bax fikir ver, hansı ki o yerin mərkəzi, yerin mərkəzi, yerin üstünə nisbətdə o aşağılığın sonu, nəhayətidir. Ondan sonrası da üst sayılır. Yəni belə deyim. Fərz edək ki, bir insan yeri qazır. Məsələn, şimaldan qazır. Fərqi yoxdur, cənubdan qazsın. Hamısı yerin üstüdür. Qazır. Bunların fikrincə belə olur. İnsan yeri qazanda yuxarıdan aşağı, yuxarıdan aşağı gedirsən. Bunların fikrincə xəyalən deyirəm, yeri qazmaq mümkün deyil ki, sən bunu edəsən. Xəyali olaraq, zehni olaraq bu misalı gətirirəm. Yəni, yerin üstündən qazsan, üstdən aşağı qazmış olursan. Onda elə çıxır ki, altdan çıxanda necə çıxacaqsan? Yox. Mərkəzə nisbətdə hər tərəf üstdür. Bunu elm deyir. Və sən təsəvvürlə Şeyxülislam bunu kitablarında gətirib, 7-8 əsr bundan qalmaq. Və nə deyir? Deyir ki, hansı ki, yəni yerin üstündə aşağılıq yoxdur. Belə anlayış yoxdur. Yerin hər tərəfi üstdür. Yerin aşağısı onun mərkəzidir. Və hansı ki, o mərkəz yer üstünə nisbətdə yerin aşağılığının nəhayətidir və son nöqtəsi. O mərkəzdən o tərəfi aşağılıq yox, yenə də üst sayılır. Məsələn, fərz etsək ki, biz yer kürəsinin ən aşağı nöqtəsi olan mərkəzi də yarıb keçdik. Hə? Bu zaman bizim mərkəz nöqtəni yarıb keçməyimiz yenə də üst, yuxarı istiqaməti olacaq. Bunu elm də deyir. Ki versən, xulasa, Şeyxülislam deyir, xulasa, dünya səması yerin fövqündədir. Çünki elə müşahidə ilə götürək, hisslə. Necə Şeyx Əlbəni deyir, rəhməhullah. Deyir, bir insan məşriqdən çıxsın, məğribəcən və sonra dönsün, gəlsin səfərinə başladığı yerə. O hara gedirsə geçsin, səma onun fövqündədir. Və salam. Və xülasə, dünya səması yerin fövqündədir və onu əhatə edib və dünya səması da dairəvidir. Və digər səma qatlarda bu cür. Və kürsü isə bütün bunları əhatə edib. Ərş isə kürsünün fövqündədir. Və bütün kainatın kürsüyə nisbəti balaca bir halqanın səhrəyə nisbəti kimidir. Kürsü də ərşə nisbətdə bu qədər cılızdır. Ərşin böyüklüyünü isə qadir Allahdan başqa heç bir kəs bilə bilməz. Və ərş bütün məxluqatın və bütün cihətlərin və bütün məkanların son nöqtəsi və nəhayətidir. Ərşdən o yanası məkansızlıqdır və Allah da bütün aləmlərin üstündə olan ərşin fövqündədir.